Qəbələdə sürücü və sərnişinlərin ağır xəsarətlər alması ilə nəticələnən yol nəqliyyat hadisəsi qeydə alınıb. Hadisə 16 aprel 2022-ci il tarixində saat 15:34 radələrində Qəbələ-Qəmərvan şose yolunda hərəkət edən iki minik avtomobilinin toqquşması nəticəsində baş verib. Belə ki, vətəndaş Ellada Abdurrahmanovanın idarə etdiyi Mitsubishi Pajero IO markalı BP99611 dövlət nömrə nişanlı avtomobil Bum qəsəbəsi istiqamətində hərəkətdə olarkən sürət həddini aşaraq dönmə əməliyyatını yerinə yetirən vətəndaş Fərziyev Seymur Teymuroğlunun idarə etdiyi Mercedes-Benz V124 markalı avtomobilə çırpılıb. Nəticədə hər iki avtomobilə ciddi ziyan dəyib və Mitsubishi Pajero IO markalı avtomobilin sürücüsü Ellada Abdurrahmanova, avtomobildə olan sərnişinlər Aytən Quliyeva və Sevil Şükürova ağır bədən xəsarətləri alaraq Qəbələ rayon mərkəzi xəstəxanasının təcili təxirə salınmaz tibbi yardım şöbəsinə yerləşdiriliblər. Verilən məlumata görə onların hər üçü Qəbələ rayon mərkəzi xəstəxanasının işçiləridir. Vəziyyətlər çox pis idi. Birin digərinin qıl hissəsi tam qırılmışdı. Birinin qarnı yarılmışdı. O biri digərdə başı patlamışdı. Onun da yardan aşağı hissəsi qırıq-qırıq idi. Baş vermiş yol nəqliyyat hadisəsi üzrə müvafiq təhqiqat aparılır.